Bakı Ağır Cinayətlər Məhkəməsində adam oğurluğunda ittiham olunan dəstə üzvlərinin cinayət işi üzrə məhkəmə prosesində hökm oxunub. Lentas xəbər verir ki, hakim Leyla Məmmədova Əskərovanın sədrliyi ilə keçirilən məhkəmə müdafiə vəkillərinin çıxışı ilə davam edib. Təqsirləndirilən şəxslər zalda iştirak etməkdən və son söz deməkdən imtina ediblər. Onlar barəsində akt tərtib olunub. Qısa müşavirədən sonra məhkəmə tərkibi Şücaət Rızayevin 10 il, Səlim Əliyevin 8 il 6 ay, Samir Hüseynovun 8 il 6 ay, Müştaba Əliyev və Təbriz Əliyevin 8 il 6 ay müddətinə azadlıqdan məhrum edilməsi barədə hökm elan edib. Murad Rızayev və Əhməd Əzizova təyin edilən cəza 2 il sınaq müddəti seçilməklə şərt hesab olunub. Onlara başqa yerə getməmək qət imkan tədbiri seçilib. Qeyd edək ki, dövlət ittihamçısı çıxış edərək təqsirləndirilənlər Şücaət Rızayevin 12 il, Səlim Əliyevin 11 il, Murad Rızayevin 9 il, Samir Hüseynovun 11 il, Əhməd Əzizovun 8 il 6 ay, Müştaba Əliyevin 11 il, Təbriz Əliyevin 11 il müddətinə azadlıqdan məhrum edilməsini istəmişdi. Xatırladaq ki, Sabunçu rayonunun Zabrat qəsəbəsinin sakini Nəzirxan Ağaxanov TikTok sosial şəbəkəsində Nəzirxan qanuni oğruların dədəsi adlı hesab açaraq, həmin hesab vasitəsilə kriminal aləmdə Rövşən Lənkəranski ləqəbi ilə tanınan mərhum Rövşən Caniyev haqqında xoşagəlməyən ifadələr paylaşıb. Bundan sonra paylaşımları görən bir qrup şəxs onu cəzalandırma qərarına gəlib.